Gördünüz, bu özünü müdafiədir mi, yoxsa bir xəstəlikdir mi, yoxsa nədir mi? Siz bir deyin, biz nə edə biləriksə biz oradan yola çıxaq. Demək, Lala xanım, dünən də bunu təqdim elədiniz. Biz ondan sonra mən bugün bir qrup da yarattım. Orada psixiatr, psixologlar da bir komanda olaraq və bu kadrı da qoydum ki, hər kəs münasibət bildirsin, deyir, ağıl-ağıldan üstün olacaq. Şübhəsiz ki, uşaq yaxşı olardı ki, gəlsin, ya biz gedək orada yerində baxaq. Bütün hallarda gəlməyi yaxşı olardı ki, burada müəyyən qədər indi imkanlar çoxdur. Biz onu xəstəxanaya yerləşdirmək lazım olan tutaq ki, müayinələr üçün imkanlar burada daha geniş olacaq. Onların gəlməsi yaxşı olardı. İlkin mərhələdə ağır davranış bozuntusu var uşaqda, əqli gerilik var, nitqində problem var və bir də onun təkrarlanan tikləri vardı. O daha çox Toretto sindromuna oxşuyur və o sindromda da olur ki, misal üçün onlar eyni sözü təkrarlayırlar və şiddət də göstərirlər. Yəni, bir sözlə uşağın durumu heç də yaxşı deyil, uşağın durumu ağırdır. Bu cür uşağı evdə bağlamazlar, bu cür uşağı rehabilitasiyaya götürərlər, zamanında tədbir görərlər və biz bu etiologiyaya da baxanda görürük ki, daha çox konflikt olan ailələrdə bu cür problemdə uşaqlar çox olur və gecikdirildiyi təqdirdə də zaman keçdikcə bu problem dərinləşir və bugün siz təsəvvür edin ki, o ailə artıq bütün fokuslanıb uşağın probleminə. Və burada nəzərə almaq lazımdır ki, boşanma prosesi də var. Ona görə də buradan valideynlərə səslənirik ki, o uşaq əvvəl elə olmuyor. Və normalda o idi, ya 4 ya 7 yaşından sonra başlayır bu problemlər. Əgər zamanında müdaxilə olsaydı, biz cəmiyyətə bir uşaq qazandırardı. Aqil, onun saçını daramağına baxdınızmı? Darağı hansı hiddətlə, fasiləsiz? O da diqqətmişət deyir ki, kömək edin, kömək edin, kömək etməsəz özümü asacam. Yəni, bunu belə... O, özünə və ətrafına xəsarət yetirə bilər. Yəni, bugün onun durumu artıq kritikdir və onun tam cəmiyyətə bərpa olunacağı sual altındadır. Mən sizin iş qrafikinizin çox gərgin olduğunu bilirəm, Elnur müəllim. Amma biz istəyirik, dostlar, sabah Aytən Kəramanı bir maşın, bir baş Balakən və o uşağı xüsusi nəzarətlə, çünki biz onu başqa cür gətirə bilməliyik, xüsusi nəzarətlə studiyaya gətirirsin. Sabah gətirə bilirsiniz? Gətirərik, biz gətirərik. Gətirirsən, mən böyük məmuniyyətlə gələcəyəm. Çünki nə qədər yaxşı, biz bu anıya da yardım edək uşağa da. Lazım olar, hazır o kadr vardır. Sabah mən psixiyatrlardan xaric edirəm. Günel xanım buradadır. Çox xaric edirəm, gəlin. Ümumi konsülüm edək. Sabah yenə deyirəm, mən qrafiki bilirəm, gərgin olur, işiniz çoxdur. Amma gəlin yardım edək. Siz Lala xanım, bugün dünyada bir şey qabul eləməliyik ki, multidisiplinar yanaşma var. Bu bütün, yəni səhiyyə olsun, psixologiya olsun, bu bir mənalı şəkildə nəzərə alınmalıdır. Yəni, burada elə məqam var ki, psixiyatr işləməlidir, elə məqam var, nevroloq işləməlidir, psixolog işləməlidir, pedagog işləməlidir, logoped işləməlidir. Bunlar kompleks həyata keçirilməlidir. O zaman biz sizi birlikdə gözləyirik. Bir nəfər burada bu işi tam ötəsinə gəlmək mümkün deyil. Bunu qabul edəmək lazım. Biz sizi bütün komandayla, Günel xanımı da sabah burada gözləyirik.